السلام على رسول الله رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما اما بعد عزيز مسلمانlar bugünkü söhbətimdə Allahın izniyle mühüm bir məsələlərdən birinə toxunacağam. O da İslam dəvətinin tarixi ilə bağlıdır. Təbii ki İslam dəvəti haqqında olan mövzular bizim üçün, hər birimiz üçün çox mühüm mövzulardandır. İslam dəvəti, İslam dəvətinin gedişatı və bu dəvətin tarixi xüsusən də çox mühümdür, əziz qardaşlar. Və bugünkü söhbətimizdə ilk öncə İslam dəvəti necə başlayıb və necə davam edib, Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründə necə olub və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründən sonra sahabələrin dövründə, raşidi xəlifələrin dövründə necə olub, həmçinin bundan sonraki İslam dövlətlərinin dönəmində İslam dəvəti necə olub. Xülasə, bir xatırlatma kimi, təbii ki, bu mövzular olduqca geniş mövzulardır və silsilə dərslər tələb edən mövzulardır. Lakin, kiçik bir xatırlatma, bu dəvətin tarixini xatırlatmada ümid edirəm ki, bir fayda var. Və həmsinin də bizim yəni şanlı əcdadımızın, müsəlmanların şanlı əcdadlarının İslam tarixini xatırlamasında ümid edirəm ki, böyük faydalar var. Və birbaşa keçək, xülasə məlumdur ki, Allah Rəsulu Muhammed sallallahu aleyhi və səlləmin dəvətindən öncə, yəni İslam dəvətindən öncə məlumdur ki, başqa peyğəmbərlər də İslam dininə, yəni təslimiyyət olaraq Allahın təkliyinə dəvət etmək baxımından Allahın üluhiyyətinə, rububiyyətinə dəvət etmək baxımından onlar da hər biri tək Allaha dəvət edirlər. Və bu baxımdan nədir? Onların dini də İslam olmuşdur. Yəni, Allaha təslimiyyət bu mənada, təslimiyyət, yəni tək Allaha ibadətə dəvət ediblər. Hər biri, bütün peyğəmbərlər. Ona görə də onlardan hər biri deyərdilər ki, "Ubudullaha və la tuşriku bihi şeyə." Allaha ibadət edin və ona heç bir şeyi şərik qoşmayın. Bütün peyğəmbərlər. Allah dedi ki, Allah Rəsulu sallallahu aleyhi və səlləmdən öncə bütün peyğəmbərlərin dəvəti tək Allaha dəvət olub. Lə iləhə illallah, yəni Allahın təkliyinə, vəhdaniyyətinə dəvət olub və Allahdan qeyri ilahların inkarı olub, şirkə qarşı mübarizə olub. Bəli. Və bundan sonra isə Allah Rəsulu sallallahu aleyhi və səlləm xatəməl ənbiyə, yəni bütün peyğəmbərlərin sonuncusu, xatəmi sonuncusu olan Mustafa sallallahu aleyhi və səlləmin dəvəti gəlir. Onun dəvəti də həmin peyğəmbərlərin dəvətinin yekunu olmuşdur və qiyamətə kimi davam edir. Onun dəvəti və Allahdan olan vəhy olaraq, risalət olaraq sonuncu dəvətdir. Və Allah Rəsulu sallallahu aleyhi və səlləmin dəvətinin tarixini qısa toxunaq. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvəti başlayıb, yəni Məkkə şəhərində başlayıb və Məkkə şəhərində ilk öncə 3 il gizli dəvət gedib. Bundan sonra isə buna deyilir dəvət-i sirriyyə, sirri dəvət, gizli dəvət. Sonra isə dəvət-ül cəhə. Bu dəvət Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvəti Məkkədə 13 il davam edib. Yəni gizli dəvətlə bərabər açıq dəvət hər biri 13 il davam edib. Və bu ayətlə və əndir aşirətəqəl əqrabin, sənə olan yaxın qohumları qorxut ayəsi ilə bu yəni gizli dəvət başlayıb. Həmsinin də açıq dəvət də Məkkədə 10 il getdi, ümumilikdə 13 il dəvət gedib. Ondan sonra, çünki Peyğəmbər s.ə.v-in risaləti, peyğəmbərliyi ona 40 yaşında verilib. 40 yaşından sonra 3 il gizli dəvət, 10 ildə belə, yəni 13 il Məkkədə dəvət gedəndən sonra Peyğəmbər s.ə.v Mədinəyə hicrət edir. Və Mədinədəki dəvət isə tarixi 10 ildir. 10 il Mədinədə dəvət gedir. Məkkə ilə Mədinədə nazil olan ayətlərin fərqinə gəldikdə isə Məkkədə gedən Allah elçisi sallallahu aleyhi və səlləmin dəvətində nazil olan ayələr Allah tərəfindən deməli cənnət cəhənnəm haqqında, ahirət dünyası haqqında, ölümdən sonraki həyat haqqında və s. iman artıran xüsuslar, həmçinin səbrə də təşviq edən ayətlər və s. ayətləridir. Yəni ahirət haqqında ayətlərin əksəriyyəti harada nazil olub deyə soruşulsa, deməli, bu Məkkədə nazil olubdur. Lakin, artıq Məkkədə Mədinəyə hicrət etdikdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə gələn ayətlər, nazil olan ayətlər
yəni Cəbrail mələyi vasitəsilə nazil olan ayətlər buna əhkam ayətləri deyilir. Yəni ibadətlərin fikri, şəriət əhkamları, bunlar hamısı şəriət əhkamlarının təfsilatı, ibadətlərin təfsilatları və s. Bunlar hamısı Mədinə şəhərində nazil olub. Demək olar, əksəriyyəti Mədinə şəhərində nazil olub. Həmçinin də əziz müsəlmanlar, Peyğəmbər sallallahu aleyhi və səlləm ümumilikdə Məkkədə və Mədinədə etdiyi dəvət 23 ildir. Yəni 40 yaşında peyğəmbərlik verilib, ümumi dəvət 23 ildir. Bu, təbii ki, qısa danışmağa çalışacaq, çünki vaxt məhduddur. Çünki biz Raşidi xəlifələrin dəvətindən danışmaq istəyirik. Əbu Bəkir, Ömər, Osman, Əli radiyallahu anhu, qısa toxunmaq istəyirik, xatırlamaq istəyirik bunlarda. Həmsinin ondan sonra, onlardan sonra Əməvilərin xilafəti dönəmini xatırlamaq istəyirik, qısa nələr baş verib. Həmsinin, xüsusən də İslam dəvəti ilə bağlı məsələlərə, həmsinin Abbasilərin xilafətində nə oldu, Osmanlıların dövründə, Əndəlüs xilafəti vaxtında nələr oldu və sonra bugünkü müsəlmanların durumu haqqında qısa qeyd eləmək istəyirik Allahın izni ilə. Sonra isə Peyğəmbər sallallahu aleyhi və səlləm 63 yaşında vəfat edir və Allah Rasulü sallallahu aleyhi və səlləm özündən sonra artıq Əbu Bəkir radiyallahu anhunu yəni xilafətə təyin etməsi haqqında bəzi işarətlər var idi. Məsələn, xəstələndikdə namazı əmr edirdi ki, Əbu Bəkir radiyallahu anhu qıldırsın. Və hətta rəvayətlərdə gəlir ki, pərdənin arxasından baxır ki, namazı kim qıldırır, baxır ki, Əbu Bəkir qıldırır, rahatlayır və yerində yəni, uzanır. Yəni, çoxdur bu haqda. Ən mühüm dəlillərdən biri də odur ki, Allah Rasulü sallallahu aleyhi ve sellem özündən sonra Əbu Bəkir radiyallahu anhu xəlifə təyin etməsinin ən mühüm işarə ona namaz qıldırmağı əmr tapşırması və onun namaz qılmasına razı olması idi. Yəni, bu geniş mövzudur. Təfsilatlara getsə, yəni, vaxt azdır. Əbu Bəkir radiyallahu anhunun xilafəti təxminən 2 il 3 ay olur. 2 il 3 ay olur və xilafətində bir çox mühüm işləri görür Əbu Bəkir radiyallahu anhu. Yəni, öz xilafətində çox mühüm işlər görür. Ən mühüm işlərdən biri Usama ibn Zeydin başçılığı altında Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yəni, Bizans üzərinə ordu göndərir, subhanallah, ordu göndərməyi hazırlamışdı. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm vəfatı ilə əlaqədar bu ordunun getməsi yarımçıq qalmışdı. Ona görə də Əbu Bəkir radiyallahu anhu onun ən sadiq dostu, ən sadiq silahdaşı radiyallahu anhu. Allah ona razı olsun. Həmin ordunu, Usama ibn Zeydin ordusunu Bizans üzərinə yenidən göndərir. Həmsinin görülən işlərdən Əbu Bəkir radiyallahu anhu dövründə Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdikdən sonra bəzi mürtədlər ki, var idi, daha doğrusu İslamı tam şəkildə qəbul etməyən bəzi ərəb qəbilələrində dindən çıxma halı baş vermiş. Buna irtidad deyilir, mürtədlik halları yaranmışdı. Lakin bu mürtədlik halı da bir neçə formada idi. Bəziləri dindən birbaşa çıxma halı var idi, bəziləri isə birbaşa dindən çıxmamış, sadəcə zəkatı inkar edirlər. Və deyə, hüccətləri buydu ki, biz zəkatı ancaq Məhəmməd sallallahu aleyhi və səlləmə verə bilərdik, artıq o vəfat edib deyə artıq vermirik və Əbu Bəkir radiyallahu anhu onlara qarşı vuruşdu. Baxmayaraq, bəzi sahabələr ona mani olmağa çalışsalar da, sonra onun fikirlə razılaşdılar, doğrudan dedilər ki, həqiqətən Əbu Bəkir radiyallahu anhu bu məsələdə Allah onu vəfəq edib doğru görüşə. Bəli, və Əbu Bəkir radiyallahu anhunun xilafəti vaxtı gördüyü ən mühüm işlərdən biri dindən çıxma hallarının İstər həqiqi dindən çıxma halı, istər də zəkat inkarçılarına qarşı vuruşması idi. Bu, onun tərcümə halında ən mühüm təriflənən hallardan biri. Kimi qeyd olunur ki, yenidən İslamın bərqərar olmasının ən mühüm səbəblərindən biri oldu. Müsəlmanların bir xəlifə ətrafında toplaşması. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem vəfat edəndən sonra bir çox insanlarda yəni bir çaşbaşlıq əmələ gəlmişdi. Və Əbu Bəkir radiyallahu anhunun xilafətində bu yenidən insanlar, yəni İslam bayrağı altında yəqinliklə toplanırlar. Və həmçinin də Quran-ı Kərimin cəm olunması məsələsi Əbu Bəkirin vaxtında, yəni səbəb isə döyüşlərdə bəzi Quran hafizlərinin həlak olması qorxusu idi. Çünki az sayılı bir insanlar Quranı əzbərdən bilirdilər və ona görə ilk Quranın toplanması, yəni nüsxə halında toplanması onun vaxtında baş verir. Və həmçinin də İslami fətlər də həmçinin yəni Əbu Bəkir radiyallahu anhu vaxtında İslami fətlər, yəni yeni ərazilərin fəth olunması davam edir və həmçinin də İraq fəth olunur, Fələstinə ordu göndərilir və həmçinin də
Şam diyarına da ordu göndərilir. İraq Xalid ibn Vəlidin komandanlığı altında İraq fəth olunur. İraqın bir hissəsi və həmçinin də Şama da ordu göndərilir. Bu da olur Əbu Beyda ibn Cərrahın komandanlığı altında Şama ordu göndərilir. Və xülasə Əbu Bəkr radiyallahu anhu yəni həcdən sonra, sonuncu həccini etdikdən sonra vəfat edir və vəfat etməmişdən öncə özündən sonraki xilafətə Ömər radiyallahu anhunun yəni olmasını təklif edir. Unutmadan qeyd edeyim ki, bu xəlifələrin xilafət dövrü haqqında qısa qeyd edeyim. Əbu Bəkr radiyallahu anhu 2 il 3 ay xilafətdə olur. Ömər radiyallahu anhu 10 il 6 ay olur xilafətdə. Və Osman radiyallahu anhu 12 ilə yaxın olur xilafətdə. Yəni 12-ci ildən 12 gün az olmaqla. Və həmsinin də Əli radiyallahu anhu təxminən 5 il. Ümumilikdə 29 il, təxminən 30 ilə yaxın bir müddət ki, bu müddəti Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər vermişdi. Yəni xəbər vermişdi ki, məndən sonra Raşidi xəlifəlik nə qədər davam edəcək? 30 il. Xəbər vermişdi və bu da onun Peyğəmbər sallallahu əleyhi və səlləmin xəbər verdiyi möcüzələrdən sayılır. Yəni Raşidi xilafətin 30 il davam etməyi haqqında hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm bu haqqda müjdəliyib. Yəni xəbər verdi. Bu da xəlifələrin, 4 Raşidi xəlifənin xəlifəlik müddətləri idi, qısa məlumat verdi. Sonra isə Ömər radiyallahu anhunun xilafəti dövründə də, yəni onun xəlifəliyi də məlumdur ki, İslamın yəni ilk qəbul edənlərdən, ilk qəbul edən 40 nəfərdən biri olub, bəzi rəvayətlərə gəlir 40-cı nəfər idi Ömər radiyallahu anhu. Və Allah Taala Ömər radiyallahu anhunun İslamı qəbul etməsi də müsəlmanları izzətləndirir. Müsəlmanları izzətləndirir. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm ilk öncə dua etmişdi ki, iki nəfərdən birini Allah Əbu Cəhil ya da Ömərin, yəni bu iki nəfərdən birini hidayət etsin İslamla onlar, yəni onlar vasitəsilə İslamı, onlardan ikisindən biri vasitəsilə dua etmişdi. Və Allah Subhanahu taala onlardan ikisindən biri Ömər radiyallahu anhunu hidayət edir. Və doğrudan da onun vasitəsilə İslam dini izzətlənir. Məhz onun yəni qüvvətli şəxsiyyəti nəticəsində İslam dini izzətlənir, müsəlmanlar qüvvət qazanırlar. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmə xüsusi duası da gəlib, Hakimin rivayət etdiyi rivayətdə ki, yəni Ömər radiyallahu anhunun vasitəsilə, xüsusilə onun vasitəsilə İslamın izzətlənməsi üçün ayrıca bir rivayət də Hakim rivayət edib və başqaları rivayət ediblər. Və həmçinin də yəni Ömər radiyallahu anhunun yəni xilafəti dönəmində görülən ən mühüm işlərdən İslam dövləti daha da qüvvətlənir. Müsəlmanların hakimiyyəti dünyanın yarısına çatır. Hətta qərbli mütəfəkkirlərdən biri, adı xatırımda deyil, xatırlasam deyərəm, məşhur bir sözü var, deyir ki, Ömər 10 il xəlifə oldu, 10 il xəlifə oldu, dünyanın yarısını aldı. 10 ildə xəlifə olsaydı, dünyanın hamısını alacaqdı. Allah haqqı var. Yəni, Ömər radiyallahu anhu bu şəxsiyyət olub ki, hansı ki, bəzilər bugün onu sevmirlər, onun haqqında pis sözlər deyirlər və İslam düşmənlərini sevindirirlər. Baxsınlar, görsünlər, kimin haqqında danışırlar. İslamın həqiqətən də Peyğəmbər dua etmişdi ki, Ömər vasitəsilə, xüsusilə İslamı izzətləndir. Və elə bir şəxs haqqında pis sözlər deyirlər, onlar da Allahdan qorxsunlar. Bəli. Və Ömər radiyallahu anhu onun ən mühüm işlərindən ilk İslam dinində o xəlifələrdən olub ki, İslam dövlətini, nizam intizamını qurub, böyük şəhərlər inşa edib, fəth olunmuş yerlə ərazilərdə böyük şəhərlər inşa edib və olan şəhərləri həmin ərazilərin mərkəzinə çevirib. Və fəth etdiyi yerləri ilk dəfə vilayətlərə bölən də Ömər bin Xattab olmuşdur. Və o çox böyük bir sərkərdə olub, həmçində xəlifə olubdur. Onun yəni xəlifəliyini 10 il ərzində nə işlər görüb, insan oxusa, yəni görər ki, necə böyük işlər görübdür. Həmçinin də Quran və sünnəyə diqqəti artırır. Sadəcə sünnəyə Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinin kor-korana nəql olunmasını da diqqət yetirir və tapşırır ki, kor-korana, isnadsız nəqillər olunmasın. Bunu isə bu haqda rivayətləri isə bəzi din düşmənləri yanlış anlayıblar. Sanki Ömər radiyallahu anhu elə başa düşüblər ki, güya hədisləri ümumiyyətlə hədis rivayətinə qarşı olub. Xeyr. Sadəcə Ömər radiyallahu anhu yanlış, yəni hədislərin təhrif olunması və yaxud təhrif olunaraq nəql olunmasına və yaxud da diqqətsizlik edilərək nəql olmasına qarşı olubdur. Bundan da bəzi bugün Quranilər və ya hədis inkarçılar deyir, onlar onun bəzi sözlərindən istifadə edirlər. Lakin biz görürük ki,
Ömər radiyallahu anhunun özü özündən nə qədər hədis rəvayət olunubdur. Bu da onu göstərir ki, əgər elə olsaydı, o necə Peyğəmbər sallallahu əleyhi və səlləm hədislər rəvayət edərdi? Ondan özündən onlarla hədislər rəvayət olunubdur. Özü ən səhih mötəbər dərəcəli hədislər rəvayət olunubdur. Həmçinin Ömər radiyallahu anhun zamanında ədalət yayılır. İnsanlara daha ədalətli davranır, rəiyyətin arasında gəzir dolaşır, gecə çıxır xalqın arasına. Yəni bunda ilk nümunələrdən biri olur. Xalqın arasına çıxıb gəzir insanların. Bunu haqqda rəvayətlər çoxdur. Bilirsiniz, Ömər radiyallahu anh bazara çıxdı, getdi kasıbların evinə, özü belində nəsə daşıdı, apardı. Məsələ, rəvayətlər çoxdur, bilirsiniz. Həmçinin də Ömər radiyallahu anh dövründə insanlar, yəni İslam'a gələnlər çoxalır fətihlər səbəbilə və Peyğəmbər məscidində izdiham yaranır deyə Hicrətin 17-ci ilində Peyğəmbər məscidi genişlənir. Buna Tavsiyyət məscidində babı deyilir. Yəni Peyğəmbər məscidinin genişlənməsi ilk dəfə onun zamanında baş verir. Həmçinin də Ömər radiyallahu anhu özü elmin yayılmasına çalışır və insanlara rəbbani tərbiyə olmasına səy göstərir. Həmçinin birbaşa özü nəhyi anil münkər və əmr bil maruf nəhyi anil münkər edir. Yəni yaxşılığı əmr edir, pisliyi qadağan edir. Birbaşa. Və həmçinin onun dövründə fəth olunan, qeyd elədik ki, yəni həmin dövrdə olan dünyanın ərazilərinin, mühüm ərazilərin yarısı fəth olunur. Fəth olunur və bəzi fəth olunan şəhərlərin adlarında Dəməş, Qüds və Misir kimi əraziləri qeyd etməyimiz kifayət edir. Həmçinin də onun qətlinə gəldikdə isə Firuz adlı şəxs, şəxsiyyəti ixtilaflıdır, bəziləri deyir məcusidir, bəziləri deyir farsdır, məcusidir və başqa sözlər deyilir. Əl-mühim, Əbu Lu'lu'ə onu qətl edir və zədəsindən, yəni onu yaralayır və zədəsindən 3 gün sonra dünyasını dəyişir, radiyallahu anhu və arda. Sonra isə gəlir Osmanın xilafəti. Osman radiyallahu anhu, onun da yəni şəxsiyyəti haqqında məlumdur ki, Peyğəmbər hədislər çoxdur, fəzilət haqqında çox uzun danışmaq istəyirəm. Çünki məqsədimiz bu kiçik İslam, yəni İslam dəvəti haqqında kiçik xatırlatmadır. Bu xilafətləri kiçik xatırladırıq və bu dövlətlər haqqında qısa məlumat veririk. Və Osman radiyallahu anhu da həmçinin bilir ki, mələklərin utandığı bir səhabədir, çox həyalı səhabədir. Və fəzilət haqqında artıq o cənnətlə müjdələnmiş səhabələrdən idi. Necə ki, Ömər radiyallahu anhu bundan əvvəl Əbu Bəkr. Bunlar hər biri cənnətlə müjdələnmiş səhabələrdən idilər. Və Osman radiyallahu anh xilafəti dönəmində ikinci dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm məscidi genişləndirir. Hicrətin 29-cu ilində və həmçinin Qurani Kərim artıq daha geniş şəkildə bir mushafda cəm olunur və artıq Quran qiraətləri üzrə yaranmış ixtilaflara görə Quran bir neçə mushafda cəm olunur və müxtəlif İslam torpaqlarına göndərilir. Bu ixtilafları aradan qaldırmaq üçün. Həmçinin də İslami fətihlərdən də Azərbaycanın fəthi Osman radiyallahu anhun vaxtında olmuşdur. Bu da Vəlid ibn Uqbənin komandanlığı altında Azərbaycan fəth olmuşdur. Bu haqda tarix haqda ixtilaflar var. Bəziləri Hicrətin 19-cu ilidir, bəziləri Hicrətin 20-ci, 21-ci və 22-ci illəri deyirlər. Ən mühim, bu tarixlər yəni ilk tarixlərdə başlayıb və tədricən Azərbaycanın fəthi tamamlanıb. Çünki bu fəth tamamlanmamışdır. Və həmçinin də fəth olunan yerlərdən Xorasan bölgəsi, vilayəti və həmçinin də Qıbrıs ərazisi məhz Osman radiyallahu anh vaxtında fəth olmuşdur. Həmçinin İskəndəriyyə üsyanının yatırılması da o vaxt baş vermişdir. Və həmçinin də Bizanslılarla da döyüş olmuşdur. Hicrətin 35-ci ildə Zət-i-Savari döyüşü olmuşdur və müsəlmanların qalibiyyəti. Təsəvvür edin, Osmanlı imperiyasına qarşı döyüş olmuşdur Hicrətin 35-ci ilində və müsəlmanlar qalib gəlmişdir. Bizans imperiyasına qarşı müsəlmanların qalibiyyəti ilə başa çatmışdır. Vəfatı isə bir çoxunuz bilirsiniz, radiyallahu anhın vəfatı səbəilərin fitnəsi ilə olmuşdu. Misirdən gələn bir toplumun fitnəsi ilə onun haqqında, Osman haqqında yanlış məlumatlar, yanlış məktublar və iftiralar yayılmışdı. Və nəticədə Misirdəki bir toplum Osman haqqında bir yanlış fikrə düşmüş, xüsusən də onlara səbəilər deyirlər və onlar Osman radiyallahu anhını qətl etmək fikrinə gəlmişdilər. Və birbaşa gəlib onun olduğu şəhərə və onu orada qətl etmişdilər və bu da Abdullah ibn Saba adlı əsli yahudi olan bir şəxsin fitnəsi ilə baş vermişdi. Sonradan, yəni o da məlum olduğu kimi qətl edilir, Quran oxuduğu yerdə qətl edilir. Həmçinin də Əli radiyallahu anhunun xilafətinə gəldikdə isə, dedik ki, onun xilafəti 5 ilə yaxın olmuşdur və Əli radiyallahu anhu
müminlərin əmiri radiyallahu anhu, yəni xilafəti 5 ilə yaxın idi və cənnətlə müjdələnmiş sahabələrdən olub və ilk onun gördüyü işlərdən məlumdur ki, Əli radiyallahu anhu gələndə artıq özündən əvvəlki xəlifə yeni qətl olunmuşdu deyə müsəlmanlar arasında çaxnaşma yaranmışdı, bir növ fitnə yaranmışdı, təfriqə. Müsəlmanlar iki yerə bölünmüşdülər, Kufədəki müsəlmanlar və Şamdakı müsəlmanlar. Şamdakı müsəlmanlar yəni Osmanın qatillərinin cəzalandırılmasını istəyirdilər. Bunlar da Əli radiyallahu anhunun olduğu, yəni onun ordusunun tərkibində idilər. Baxmayaraq ki, Əli radiyallahu anhunun bunda günahı yox idi. Sadəcə olaraq onlar bir xəlifəni öldürüb Əlini xilafətə gətirməkdə dəstək vermişlər, radiyallahu anhuya dəstək vermişlər. Lakin Əli özü də bilirdi ki, ordusunda təhlükəli adamlar var. Lakin elə bir vəziyyət idi ki, yəni çox qəliz bir vəziyyət, fitnə idi həqiqətən də. Və Əli radiyallahu anhunu Şamdakı, məlumdur ki, yəni Şamdakı olan müsəlmanlar tələb edirdilər və məlumdur Muaviyənin yəni, tələbi nə idi, onlar arasındakı ixtilaf nə idi. O da Osmanın qatillərini istəyirdilər, yenicə ölmüş xəlifənin qanlı könləyi Şamda küçələrdə gəzdirilirdi, insanlar ağlayırdılar, insanlar matəm içində. Bu, yəni, bu geniş mövzudur, buna girsək çox uzanacaq. Qısa, yəni, belə bir vəziyyətdə Əli radiyallahu anhu xilafətə gəldi və bütün müsəlmanlar ona beyyət etdilər. Sadəcə bəzilərinin beyyəti o fitnəyə görə gecikirdi, lakin hamısı ümumi olaraq qəbul etmişlər. Və həmin vaxtı bəzi fitnələr, bəzi müharibələr oldu, Səffin döyüşü oldu, həmçinin Cəməl yürüşü oldu və s. Fitnələrin zuhuru zamanına düşdü. Ona görə də bu səbəblərdən fikir verdinizsə, Əbu Bəkirin vaxtında İslam fətihləri yayıldı dünyaya. Bəzilərinin adları qeyd elədik. Həmçinin Ömər radiyallahu anh vaxtında dünyanın yarısı artıq fəth olunmuşdu. Yəni, fətihlər davam edirdi. İslam dövlətinin ən qüvvətli vaxtı Ömər radiyallahu anh vaxtındaydı. Dünyanın yarısını almışlar. Sonra gəlir, Osman radiyallahu anh vaxtında da qeyd elədik Azərbaycanın fəthi, Qıbrısın fəthi, bəzi ərazilərin fəthini qeyd elədik. Yalnız Əli radiyallahu anh vaxtında İslami fətihlər dayanır. Bu fitnələr səbəbilə. Fətihlər dayanır, yeni ərazilər fəth olunmur bütün bu fitnələrə görə. Əslində, bu çox geniş mövzudur. Yəni, biz şiddətli bir ixtisarla bu mövzunun üzərindən keçirik. Bunlar çox geniş mövzudur. Həmsinin də, Əli radiyallahu anh da həmsinin də, o da haqsızcasına qətlə yetirilir. Bu fitnələrlə, xaricilərin əli ilə qətlə yetirilir, şəhid olur. Və həmsinin də sonra isə bundan sonra Amül-Cəma hadisəsi baş verir Hicrətin 40-cı ilində. Yəni, Həsən radiyallahu anhu qısa bir müddətdə hakimiyyətdə olur və Əli radiyallahu anhu vəfatından sonra, şəhadətindən sonra və görür ki, fitnədir və müsəlmanları birləşdirməyin bir yolu var, xilafəti Muaviyyə ötürmək. Və beləcə Peyğəmbər sallallahu aleyhi ve sellemə vəd etmişdi ki, yəni onun vasitəsilə müsəlmanların iki tərəfi, iki ixtilaf etmiş tərəf barışacaq, birləşəcək və Peyğəmbər sallallahu aleyhi ve sellemə vədi gerçəkləşir. Müsəlmanlar birləşirlər. Və bundan sonra yəni Hicrətin 40 və 41-ci ilindən sonra artıq Əməvilərin kökü olan Bəni Üməyyə övladlarına hakimiyyət keçir. Və məhz Əməvilər də bu dövrdən başlayır, yəni Muaviyyə onların ilk, yəni belə deyək də, rəhbəri olur. Və sonra isə hicrətin 41-ci ilindən davam eləyir, yəni Bəni Üməyyə övladlarında olur hakimiyyət, hicrətin 132-ci ilinə kimi. Və müxtəlif hakimlər gəlir və Əməvilərin xilafəti zamanı ən məşhur xəlifələrdən biri Ömər ibn Əbdüləziz olur. Ədaləti ilə, adilliyi ilə, hətta o dərəcədə ədalətli olur ki, bütün narazı firqələr, yeni baş qaldırmış firqələr, hamısı onlar razı olurlar. Hamısı onun üçün dua edirlər. Əməvilərdən sonra gəlir Abbasilər. Abbasilər də yəni Əməvilərdən dərhal sonra Abbasilərin xilafəti qurulur və bu da uzun müddət davam edir. Təbii ki, Əməvilərdə daha az olur, təxminən 90 il civarında bir müddətdə davam edir. Sonra isə Abbasilərin dövrü Hicrətin 132-ci ilindən 656-cı ilinə kimi davam edir. Abbasilərin dövründə də, yəni Əməvilərdə qısa deyək ki, elm inkişaf edir,
bu dövrdə də müəyyən hədis alimləri, hədis elmi, elm yayılır, insanlar Məkkəyə, Mədinəyə, başqa İslam torpaqlarına elm üçün gəlirlər, elm öyrənirlər və həmçinin də Əməvilərin dövründə də İslam Əməvilərin dövründə hər iki fikir versək bu məsələdə xüsusən də bizə maraqlı olan bu söhbətimizdə İslam dəvətinin yayılması haqqında qısa xatırlatmadır. Yəni bütün bu istər Peyğəmbər sallallahu əleyhi və səlləm dövrü, istər Raşidi xəlifələrin dövrü, istər Əməvilər, Abbasilər, Əndəlüs hakimiyyəti olsun, Əndəlüsdəki dövlət olsun, yəni İspaniyadakı müsəlmanların dövləti olsun, istər Osmanlı dövləti olsun və s. Bizə maraqlı olan bu dövlətlərin vaxtında İslam dəvətidir ki, bütün bunlar hamısı əvvəla İslamın izzətinin qorunmasına səbəb olan dövlətlər olublar. Həmçinin İslamın dünyaya yayılmasına, İslam torpaqlarının genişlənməsinə səbəb olan dövlətlər olublar. Bunda bütün müsəlmanlar ittifaq edirlər. Qaldı ki, məsələn, bəziləri bu ölkələri nədəsə ittiham edir, dünyavi məsələlərdə və yaxud da rəhbərlərin, onların hakimlərinin müəyyən xatalarını qabardırlar. Bütün bunlar əslində düzgün yanaşma deyil. Bu məsələləri qabartmaq düzgün deyil. Biz baxmalıyıq bir müsəlman kimi bu ölkələr, bu dövlətlər, İslam tarixində olub keçmiş bu dövlətlər İslam dininə nə kimi fayda veriblər? Biz buna baxmalıyıq. Və baxırıq ki, bunlar ancaq görür ki, İslam torpaqlarını genişləndiriblər, İslama dəvəti yayıblar, elmi yayıblar, dünyəvi və dini elmin yayılmasına səbəb olublar. Ancaq biz bunu görməliyik, əsas bu hissəyə fikir verməliyik. Yoxsa tarixdəki səhvlərdən, xatalardan Əməvilər belə elədi. Yəni bəziləri, bəzi firqələr deyirlər ki, Əməvilər Əhl-Beytin haqqına girdi, belə fitnələr falan, sonra Abbasilər belə oldu, elə oldu. Sonra gəlirlər, hətta Əndəlüs dövlətini də bəyənmirlər, sonra gəlir Osmanlını da bəyənmirlər. Yəni məsələyə yanaşanda birbaşa müxtəsər olaraq uzun sözün qısası biz yanaşsaq ki, bu ölkələrin İslam dininin, İslam dəvətinin yayılmasına nə kimi faydası olub, hər şey ortalıqdadır. Lakin bəzi ölkələr ki, görürük ki, bəzi dövlətlər olub arada, Rafizlərin Fatimilər dövləti falan, nə fitnələr ediblər və yaxud da qaramitlər olub, görürsən ki, gəlib Kəbənin qara daşını oğrayıb, aparıb, uzun illər öz ölkələrində saxlayıblar. Bütün bunlara baxanda görürük ki, yalnız bu sünni dövlətləri İslam dinini dünyaya yayıblar. Lakin tarixdə olmuş bəzi rafizi və şiə yönümlü olan dövlətlər ancaq görürsən ki, bir dövlət olub Əl-Hakim bi əmrillə Fatimlərin zamanında öz rəhbərlərinə Allah deyiblər. Elələri olub ki, elə Əli radiyallahu anh öləndən sonra da radiyallahu anh bu, yenə də ona Allah deyənlər olub. Və bu Ələvlər firqəsi olaraq tarix boyu mövcud olub. Yəni, bunları nəyə görə xatırlayıram? Yəni, tarixə yaxşı baxsaq görəcəyik ki, təbii ki, bu dövlətlər bu gün yoxdur, hamısı aradan qalxıb. Lakin bu qeyd olunan, adları çəkilən, həmçinin Osmanlı dövləti olsun, İslamın yayılmasına böyük rol olub, Avropada İslamın izzətinin yayılması, İslam dininin yayılmasına böyük rol olubdur. Bütün olan tarixi hadisələrə, xətalara baxmayaraq, Osmanlı dövləti İslamın dünyada yayılmasına böyük, çox böyük yəni, səbəb olubdur. Həmçinin də İspaniyaya qədər müsəlmanlar gedib çıxıblar. Əndəlüs imperiyası 6-7 əsr, yəni uzun bir müddət elə Osmanlılar özü 6 əsrdən çox, 7 əsrə yaxın bir müddətdə, yəni İslam dininin dünyada izzətli olmasına, yəni xilafətin mövcud olmasına səbəb olublar. Və bu xilafətin mövcud olması bütün müsəlmanların bir bayraq altında cəm olması deməkdir. Lakin sonrakı bu qısa xatırlatmadan sonra, o zaman ki 1923-cü ildə Osmanlı imperiya deməyək, çünki xilafət deyibiz, bu imperiya, çünki İslam düşmənlərinin işlətdikləri bir termindir. Osmanlı xilafəti dağılandan sonra, Osmanlı dövləti dağılandan sonra müsəlmanlar yəni itmiş izzətin bərpası üçün çalışmağa başladılar bəzi müsəlmanlar. Lakin təəssüflər olsun ki, bu cəhdlər daha çox müsəlmanların itilmiş izzətini qazanmaq üçün Allah Taalanın bu ayəsi ilə olmadı. Yəni siz özünüzü dəyişməyincə Allah sizi dəyişməz ayəti. İnna Allah la yuğayyiru bi qawmin hatta yuğayyiru ma bi anfusihim. Allah bir qövmün halını dəyişməz, hətta onlar özlərini dəyişməyincə. Yəni müsəlmanlar özlərini yəni Qurana və sünnəyə qayıtmağı bir kənara qoyub, nə etdilər? Artıq başqa fəlsəfələrə, başqa siyasi ideologiyalara düşdülər və bunda da təbii ki, izzət olmayacaq. Eləcə də 1928-ci ildən başlayaraq ilk siyasi İslami partiyalar yaranmağa başladı. Bugünə kimi də onlar nə isə edirlər, hələ də müsəlmanları izzətləndirə bilmirlər.
Aydındır. Və ilk yaranan 1928-ci ildə İxvan-ı Müslümin partiyası yaranır Həsən Əl-Bənnanın rəhbərliyi ilə. Və lakin Quran və sünnətə müxaliflikləri ucbatından onlardan sonra gələn bir çox partiyalar, siyasi partiyalar yaranır ki, bunlar bugünə kimi İslamı izzətləndirə bilmədilər. Nəyə görə? Çünki Quran və sünnətdən uzaq düşdülər, müsəlmanları daha çox siyasiləşdirdilər, müsəlmanları daha çox müxtəlif fəlsəfələrin, yəni müxtəlif cəryanların, fəlsəfələrin qərbdən gələn ideologiyaların təsirinə saldılar. İnsanlar da nə qədər Quran və sünnətdən uzaq düşsələr, o qədər də müsəlmanların izzəti əmin olun ki, qaydan deyil. Və bunlar çox böyük məsələlərdir, böyük mövzulardır, ağır mövzulardır. Bu cür məsələlərdən danışmaq asan deyil. Böyük məsələlərdən danışmaq alimlərə qayıdır. Bu sadəcə kiçik bir xatırlatma idi ki, biz bilək ki, nəyə görə bugün müsəlmanlar bu haldadırlar. Və sanki bu xatırlatma ilə biz şanlı müsəlman əcdadlarımızın tarixinə kiçik bir baxış etdik və gördük ki, onların vaxtında din necə izzətli idi, sonradan nə üçün din müsəlmanlar öz izzətlərini itirdilər. Təbii ki, bunun mühüm səbəblərindən biri, dedik ki, Osmanlının dağılmasında Avropanın 5 ən böyük ölkəsinin Osmanlıya qarşı birləşməsi idi ki, onlar sanki Osmanlını təşkiləmişdilər. Və bu, təbii ki, müsəlmanların bir qədəri idi, bu bir tarix idi ki, baş verdi. Lakin hər birimiz Allahdan müsəlmanların izzətlənməsini istəyirik. Quran və sünnəyə qayıtmayınca müsəlmanların izzətlənməyəcəyini də bilirik. Necə ki, İmam Malik Rahmanullah demiş ki, bu ümmətin əvvəli nə ilə islah oldusa, axırı da onunla islah olacaq. Ona görə də müsəlmanlar Quran və sünnəyə qayıtmalıdırlar. Və həmçinin də Rəbbani böyük alimlərin mənhəcinə, yoluna qayıtmalıdırlar ki, İslamı düzgün yaşasınlar. Və hər bir müsəlman dini düzgün öyrənməyə çalışmalıdır. Qərbdən, Avropadan gələn müxtəlif fikirlər, siyasi fikirlər, fəlsəfələr, cərəyanlar və s. Bunların arxasına getməklə müsəlmanlar izzətlənən deyirlər. Müsəlmanlar yalnız öz dinlərinə qayıtmaqla izzətlənəcəklər. Problemi kənarda deyil, özlərində axtarmaqla, özlərini islah etməklə, necə ki, İmam Malik buyurur ki, ilk nəsil nə ilə islah olursa, bizdən öncəkilər nə ilə islah olursa, biz də onunla islah olacaq. Allahdan istəyirəm ki, müsəlmanları izzətləndirsin, müsəlmanların səhvlərini birləşdirsin, müsəlmanların qəlblərini birləşdirsin, onları Quran və sünnəyə dönməyə müvəffəq etsin. Allahdan istəyirəm bizi eşidib sözlərin haqq olanına tabi olanlardan etsin və doğru olana müvəffəq olub əməl edənlərdən etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.